Axşamınız xeyir. Hoş gəlmişik. Mən həqiqətən də Rəşad bəy bayaq dediyi kimi 30 illik, düz 30 illik fasilədən sonra bu ilin mart ayında ilk dəfə Sofarda çıxış elədim. Musiqiçi kimi çıxış elədim. Belə naşir kimi, müəllim kimi və s. çıxışlarım olmuşdu, amma musiqiçi kimi ilk dəfə məhz bu ilin martında olub. Və bugün ikinci dəfə yenə bu dəvəti məmnuniyyətlə qəbul elədim. Çünki açıq deyəcəm, sizdən xoşum gəlir. Bu əhval-ruhiyyədən xoşum gəlir. Bu istər belə yerdən oturmaq. Mənim bir sinif yoldaşım, bir qoca kişidir. Bu günləri mənə Feyzdə yazdı ki, bəs hardadır, bilet nətər və s. Dedim, biraz özünə məxsus tədbirdir bu. Özünə məxsusluğu nədən ibarətdir? Dedim ki, yerdən oturmaq var. Səsi xırp kəsildi. Mən sizə köhnə mahnılar ifa eləyəcəm. Onların bəlkə bəzilərini eşitmişsiniz, amma eşitmədiyiniz mahnılar da olacaq. İlk növbədə sizin də əhval-ruhiyyənizi qaldırmaq üçün keçən bizim Sofardakı görüşümüzdəki sonuncu mahnıdan başlamaq istəyirəm. Həyəcanlıyam. Sizə mahnıların sözləri verilir. Əgər özünüzə, səsinizə etibar edirsinizsə, xahiş edirəm, oxuyasınız mənlə bərabər. Ay məni məndən alıb gedən, dərdlərim dərdə salıb gedən, ləzzəti çörəyimdə, ağrısı kürəyimdə, həsrəti ürəyimdə qalıb gedən. Ləzzəti çörəyimdə, ağrısı kürəyimdə, həsrəti ürəyimdə qalıb gedən. Gecə çatdı səhərə, yaşayaydıq, bir günlük qovuşaydıq, bir anlıq qaydaydıq o illərə. Gecə çatdı səhərə, vay vay dedim şəhərə, açılmadı bir kərə. Pəncərəm, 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 pəncərəm. Thank you.
Ümumiyyətcə, yəqin ki, bu günləri ifa eləyəcəyim mahnılardan yalnız ikisi siz anadan olandan sonra bəstələnir. ...79-cu ildə bu dünyada yəqin ki, mənim dostum, həm musiqiçi, həm bəstəkar, vaxtı ilə Rəşid Qeybutov ansamblının və dövlət konsert birliyinin solisti olmuş Qasım Xəlilovu yəqin ki, tanıyırsınız. Qasım bəy! Çox istəyərdim ki, Soparın növbəti layihələrindən birində onu da dinləyəsiniz. O, məndən daha peşəkardır. Mən əvvəlcə tarda çalmaq öyrənmişəm, sonra gitaraya keçmişəm. O isə birbaşa gitaristdir. Yəqin ki, dostum xatırlayar, 79-cu ildə bəstələdiyim Sən Məni Səslə adında bir lirik bir mahnı var. Bir həftə bundan əvvəl mənim qızımın toyu idi. Və toydan əvvəl qızım gəldi mənə dedi ki, bəs o mənim mahnımı oxumaq istəyir həyat yoldaşı ilə bir yerdə. Hansı mahnını? Məlum oldu ki, məhz bu mahnını. Bu mahnı mənim üçün unudulmuş bir mahnıydı. Odur ki, çox sağ olsunlar, yadıma saldılar. Onlar da buradadılar. Bu sizi təbrik alqışlarıdır. Burada yəqin ki, subaylar çoxdur. Başınıza gəlsin. Mənim atam mənə demişdi ki, mən çox gec evlənmişəm və mənə demişdi ki, Rasim, sən prinsipial mövqeyindir ki, evlənmirsən, yoxsa bu əvvəl-axır baş verəcək. Və mən dedim ki, yox, əvvəl-axır yəqin ki, baş verəcək. Dedi, akşi, evlən, canın qutarsın da. İndi odur ki, evlənin canınız qutarsın. Sən məni səslə, sən məni gözlə, arada olsan səsləyərəm mən, gözləyərəm arada olsan. Oy gödək olsun ayrılığın ömrü, ağlasın oy bizi eşk gücü, sevgili keçirək her günü. Sen ürək
Təmiz hisslərin, bəxşdi günlərin adı sevgidir. Gözəl günlərin, xatirələrin adı sevgidir. Çalasın qəlbləri sevgi düyünü. Ağlasın, qoy bizi eşq gücü. Yeah.
bu mahnını mən Bəxtiyar Vahabzadənin sözlərinə, Sən getdin şeirinə bəstələdiyim Neylərəm mahnısını 72-ci ildə yazmışam. 7-ci sinifdə oxuyanda. Həmən ildə mən Azərbaycan dilində bunu inanın ki, təkəbbürlə demirəm, fəxirlə deyirəm sadəcə olaraq və özlə mən o mahnını bəstələyəndə heç o haqda fikirləşmirdim ki, mən birinci rock'n'roll bəstələyirəm Azərbaycan dilində. Sonradan məlum oldu ki, işte də birinciymiş. Və həmən mahnını Gəz, yenə sözləri Bəxtiyar Vahabzadənindir, Gəz mahnısını mən Sofarın varlığa... Siz də çalışdırırsınız, elə mi? Ələl xüsus bar evdə olanda... Sofarın Mart konsertində həmən mahnını ifa eləmişdim. Bugün sizə başqa bir rock'n'roll ifa eləmək istəyirəm. Biraz qız uşaq hava sərinliyib. Bu mahnı da Bəxtiyar Vahabzadənin sözləri nədir? Böl görüm adlanır mahnı. Bəxtiyar müəllim, mən Allah rəhmət eləsin, gənc ikən məni eşitmişdi və dəvət eləmişdi yanına və baxmayaraq ki, başqa nəsil idi, yaşca böyük nəsil idi bizdən. Təsəvvür edirsiniz, bizdən də böyüklər olub vaxtı ilə. Və Bəxtiyar müəllim mənə belə bir söz demişdi ki, oğul, sən mənə baxma ki, mən çox şey yaza bilərəm. Amma sən onları rock'n'roll tərzində oxuyanda sevgi dönüb olur protest. Ona görə də bu mahnıları 80-ci illərdə, məsələn, Böl görüm mahnısını 80-ci illərdə biz Ozan qrupu ilə ifa eləyəndə hər dəfə ya Böl görüm olsun, ya digər mahnılar olsun, hər dəfə ifa elədiyimiz veriliş bir müddət bağlanılırdı. Rock'n'roll ritmini biz keçən dəfə də bunu Sofarda artıq təcrübədən keçirtmişik ki, rock'n'roll ritmini heç demə müasir gənclərimiz də yaxşı tuta bilirlər. Nəqarəti Böl görümdür. Böl görüm, böl görüm. Bəxtin mənə yar ol deyib, hey çağlaram, ayaman Yar olmasa di bəxti yar ol görüm Ümidimi gələcəyə bağlaram, ayaman Bir an sonra nə olacaq bil görüm Dünyamızı yasak Toya bölmüşük sevdamızı oda Suya bölmüşük ömrümüzü günə Aya bölmüşük Min arzuya min diləyə Böl görüm ayaman Böl görüm Böl görüm, böl görüm Böl görüm, böl görüm Qaqqıldayan sevmirsən Ayaman Bu dünyanı oyuncaqlı bilmirsən Həyat səni güldürəndə gülmürsən Ayaman Hünərim var ağladan da gül görüm Dünyamızı yasa Toya bölmüşük Sevdamızı oda Suya bölmüşük
canım yüreğe örgürüm, ayağım örgürüm. Yerinde klarnet var. Dünyamızı yasa toya bölmüşük, sevdamızı o da suya bölmüşük, ömrümüzü güne aya bölmüşük, min arzuya min dileğe bölgörüm ayamaz, bölgörüm, bölgörüm ayamaz, bölgörüm. Düzdür, deyirlər, yaxşı rəqs eləyə bilməyənlərin nədənsə şikayət eləyər. Amma deyim sizə ki, çox nəmişlikdir və ona görə də əllərim onsuz da yaxşı işləmir, biraz da bu nəmişlik gördüm işləri. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl milli qəhrəman Çingiz Mustafayevin doğum günüydü. Çok sağ olun. Artık 27 iliydi ki Çingiz'in 32 yaşı olurdu. Ve bir neçe gün bundan evvel biz Şeki'de Aynes Şirketler Grubu ile beraber Çingiz adına klubun, kinoteatrın açılışında iştirak elədik. Mən Requiem'i sonuncu dəfə, elə birinci və sonuncu dəfə 92-ci ildə ifa eləmişəm. Çingiz şəhid olan vaxtı. Və ondan sonra bir neçə dəfə cəhd eləmişəm, amma alınmayıb heç cür məndə. Bugün sizə Requiem ifa eləmək istəyirəm. Thank you.
Teşekkürler. Təxminən 70-ci illərin sonlarında bəstələdiyim bir mahnı var. Və iş elə gətirib ki, bu mahnıda nə Ozan qrupu bunu ifa eləyib, nə də ki, mən özüm ifa eləməmişəm. Amma sizlə görüşə gələndə fikirləşdim ki, sandıqda yatıb qalmış mahnılardan birini nəyəsə ifa edeyim və nə üçünlər mahnısı yadıma düşdü. Şən mahnıdır. Axtarmışam, gəzmişəm, ömrüm boyu səni mən. Həyalımın ilki sən, arzumun sonu sənsən. Neçin ürəyim, hey içim illər məhəbbətim özümüş. Bəlkə də bu neçinlər, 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 neçinlər. Paran, paran, paran. Sevməz, sevən, sevəni mən ki gülüm sevmişəm xəyalda görüb səni neçin, neçin ürəyim neçin için illər məhəbbətim özümüş bəlkə də bu Neçinlər, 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 neçinlər. Axtarmışam, gəzmişəm. Ömrüm boyu səni mən Xəyalımın ilki sən Arzumun sonu sənsən Neçin, neçin ürəyim Neçin işin İllər məhəbbətin Özümüş Ərkədə bu Dostum Anar Məmmədxanov deyirdi ki, Rasimin yaxşı mahnı yazması üçün gərək mütləq kimsə ölsün.
Baxmış kəminin sözlərini axtarıram. Üzmeyi bilmeyen neler, rəqqaslar nəfsüzdür.
sağ olun. Məclisin bu yerində mənim çıxışım bitməli idi. Mən elə bilirdim, bu bir daha onu təkcə futbolda deyirlər. Yanıqlı ikən birini də oxuyaq. Bu mahnının çox, çox qəribə tarixçəsi var. Mən Moskvada tələbə idim və ilk sevgim məktəbli vaxtlarımdan 4-cü sinifdən. İlk sevgim Moskvaya gəlmişdi. Mənim yanıma yox, oğuldamayın. Bacısı aspirant idi, onun yanına gəlmiş əslində. Amma mən bir gün icazə alıb onu mənim Moskvadakı Muz Semestr qrupumun çıxışına dəvət elədim. Və bu Muz Semestr, Muzikalni Semestr qrupu, əslində biz onu qısaca Muz Semestr deyirdik, Müzəffərli Semestr idi o. Və biz müxtəlif mahnılar ifa edirdik, Azərbaycan dilində də, Rus dilində də, mən o vaxtların Rus dilində də bəstələyirdim. İndi də olur hərdən bir. Və biz çıxış elədiyimiz yerdə bir oğlan həmən bu qızı rəqsə dəvət elədi. Bəli. Və təsəvvür edirsiniz, o rəqs elədi. Yenə belə bu aralıdan olanlardan olsaydı, hə, təhəb özmək olardı. Bilirsiniz də, yəqin ki, ilk məhəbbət yaşamış insanlar çoxdur burada. Ki, onun əlinə kiminsə əli toxunanda mən artıq bir təhər olurdum. Toxunmurdu adətən. Çox məyus oldum. Və mahnı gedə-gedə gitarı, mən bu piyanoda ifa edirdim. Mahnı gedə-gedə gəldim, bilmirdim nə edeyim, gitaranı götürdüm və s. Və qrupun üzvləri də məhdəl qalmışlar ki, görəsən rəsin nə edir. Onlar üçün, onlar hamısı digər millətlərin nümayəndələri idilər. Onlar üçün adi bir şeydi qızın kimdən sələks eləməsi. Və indi ifa edəcəyim mahnını vədahətən orada ifa elədim. Və təsəvvür edin ki, sonra bu mahnının sözlərində cəmisi bir neçə çox xırda dəyişiklik etdim. Və həmən dəyişikliyin biri ondan ibarət idi ki, mahnının ilk variantında Məcnunun dərdi hara, Rasimin dərdi hara belə idi. Sonra mən onu Leylinin dərdi hara, Məcnunun dərdi hara deyə dəyişdim. Thank you.
Çox sağ olun.